Oturacaqlar, kitab rəfi, neft buruqları və s. Bütün bunlar nə qədər real görünsə də, miniatür əl işlərinin hazırlandığı emalatxananın nümunələrindəndir. 500-ə yaxın əl işinin olduğu emalatxanadakı əsərlər çox kiçik olsa da hazırlanması asan deyil. İnsanlar görür ki, məsələn, hansısa bir şey çox balacadır və o balaca şeyin düzəlməsi üçün nə var ki? Amma ən çətin şeylər balaca şeylərin üzərində qurulub. Çünki balaca, böyük şeyi nəyisi düzəltmək üçün təbii ki, detallardan asılıdır. Məsələn, heykəli düzəltmək üçün ola bilsin, 10 gün vaxt geçsin, bir ay vaxt geçsin, amma hansısa bir detallı nəyisi düzəltmək üçün bir ayda ola bilər, iki ayda ola bilər. İlkin Zəfərli düzəltdiyi müxtəlif əl işlərini bir yerə toplayaraq fərqli kompozisiyalarda hazırlayır. O, xəyalını qurub hazırladığı miniatür sənət nümunələrini sonradan bir-birinə uyğunlaşdırıb, sanki səhnəciklər yaradır. Özümü hansısa bir yerə apara bilmədiyim, yəni gedə bilmədiyim bir yeri stolun üzərində təsvir eləməyi xoşlayıram. Böyük bir yerdə qura bilmədiyim bir səhnəni kiçik bir masanın üzərində qurmağı xoşlayıram. Daha çox zövq alıram, çünki bu mənim obyektivimdə real görsənir və lakin arxaya çəkiləndə bunun bir maket olduğu görsənir. Hazırlanan kompozisiyalar mövzuya görə dəyişir. Müddəti də fərqlidir. Bəziləri 1 saat, bəziləri isə 1 aya qədər vaxt aparır. Diqqətimizi çəkən məhz bu günbəz oldu ki, günbəz 15 günə hazırlanıb və hazırlanarkən əlimdə gördüyünüz bu fincanın qapaq detalından istifadə olunub. Bu miniatür əl işləri kompozisiyalar şəklində sərgilərdə də nümayiş olunur. Həmçinin satışı da həyata keçirilir. Müştəriləri arasında əcnəbilər də var. Aydan Əliyeva, Vahid Zalov, Çinarə Vaqif, Tilisər.